Bəli, biz onlardan zəif idik. Bunu etiraf etmək lazımdır. Nə artilleriyası, nə pilotsuz uçuş aparatları, nə də digər qüvvələri göz açmağa imkan vermirdi. Bu sözləri təhlükəsizlik səbəbiylə adının açıqlanmasını istəməyən erməni ordusunun polkovniki söyləyib. Bizə bir-iki ayın əsgərlərini gətirib verirdilər ki, irəli gedək. Avtomatını iki dəfə əlinə almış əsgərdən mən nə tələb edə bilərəm? Göz görə-görə onları ölümə tərk etməliydim. Bizim xüsusi təyinatlılar azərlərin xüsusi təyinatlıları ilə açıq döyüşə girmək istəmirdilər. Elə ki, eşidirdik, yaşıma gəlir, həmin postu döyüşsüz tərk edirdik. Ərzaq təminatımız demək olar ki, yox idi. Gətirib döyüş gedən ərazidən 3-4 kilometr kənara boşaldırdılar, deyirdilər, qüvvə göndər, gəlib aparsın. Yemək istəyirsənsə, gərək pilotsuz uçuş aparatlarının zərbələri altında o yolu qət edəsən. Bizə əlavə qüvvə göndərirdilər ki, mövqelərimizi gücləndirək. Kim deyir ki, satqınçılıq olub? Yalan sözdür. Heç bir postu satqınçılıqla verməmişik. Bir bölmənin ki 70% artıq həlak olub, geridə qalan qüvvə ilə döyüşə atılmaq axmaqlıqdan başqa bir şey deyil. Mənim rəhbəri olduğum hissənin yarıdan çoxu həlak olmuşdu. Köməyə gələn tankları da qarşı tərəfin Azərbaycanın pilotsuz uçuş aparatları vururdu deyə o bildirib.